Salam hər kəs, əziz tələbələr. Mən EFSİ Akademinin ingilis dil müəlliməsi Məmmədovə İlviram. Biz bugün 13 noyabr 2022-ci il tarixində EFSİ Akademi tərəfindən keçirilmiş sınağın ingilis dil suallarının izahına birgə baxacağıq. Əvvəla başlayan zaman istəyirəm ki, listening'in subtitles versiyasını, yəni alt yazılı versiyasını mən sizin üçün açmışam. Həmin o versiyaya birgə baxaq və sonra isə suallarımızı cavablandırmaq daha aydın və rahat olsun bizim üçün. İndi hal-hazırda dinləməni subtitles versiyada izləyək. Yeah, you see, I need some flowers for my wife, and, you know... Let me guess. You forgot your anniversary. You're trying to make things up, right? Is it that obvious? Well, yeah. We see men like you all the time that are so involved in the work that they simply forget about us. Well, in this case, it's not like that. Sure. What do you need? Well, I'd like to get a dozen roses with some greenery and a very nice card. Do you really think a dozen roses is going to cut it? Well, I mean, if my husband forgot our anniversary, he'd be in the doghouse for sure. Well, you need at least 2 dozen roses, a dozen balloons, and a romantic evening at an expensive restaurant. Well, I only have $10. $10? Yeah. Well, that will buy you a single rose and a hamburger at McDonald's, but that's it. Wait. I actually have $12 and, hang on, let me see, 32 cents, so that might be... Forget playing golf this weekend. Your wife is way more important. Oh, no, my wife is out in the parking lot looking for me. Oh, and she's looking this way. Please help me. She'll wring my neck for sure. Okay, let's see. Please. Well, it looks like I can arrange a small bouquet of roses. Okay. A couple are a little wilted. No, that's okay. But that's the best I can do. Oh, yes, that's fine. And I can also attach a small card and tie a nice ribbon around the flowers. Oh, that would be great. You're a lifesaver. I'll put you on my Christmas card list forever. Okay, that'll be $12 even. Oh, you're an angel. Thank you. Oh, no. What? Now she's parked in front of your store waiting for me. I'm dead meat. Do you have a back door? No. It looks like you need to face the music and just talk to her. I can't. She'll probably be very understanding after you promise you to wash... You don't know my wife. Well, you need to promise to wash the dishes and clean the bathroom for the next 6 months. Get out there and be a man. Could you call an ambulance just in case? This could get ugly. Man... This recording is from the British Council. Okay. Guys, deməli biz subtitles versiyada baxdıq. Mən burada listening-in daxilində olan bəzi ifadələri sizin üçün seçmişəm. Hansı ki, bu ifadələrdən birini də biz burada sual formasında salmışdıq sizin üçün. Hansı ki, face the music. Burada bəzi ifadələr var, bəlkə sizin üçün aydın deyil. Məsəl üçün, birincisi make-up-dır. Hansı ki, burada izahat kimi become friendly after having a fight or argument. Burada mübahisədən və yaxud da hər hansısa bir savaşdan, yəni mübahisədən əvvəl səmimi olmaq mənası. İstifadə olunur. Bu bir phrasal verbs-dir. Deməli, ikinci də cut it və onu sizin üçün cümlədə istifadə olmuş versiyasında paylaşmışam. Cut it be enough to do something or deal with an issue. Hər hansısa bir məsələ ilə bağlı və yaxud da artıq, yəni kifayətdir. Bizdə də bir ifadə var, kəsmək. Yəni kəs. Burada artıq sizin üçün deməli, bir cümlə istifadə edilmişəm. Məsəl üçün həmin listening içində də belə buna oxşar bir ifadə var idi ki, buying cheap flowers for your wife won't cut it. Yəni, bu sizin aranızdakı problemi kəsməyəcəkdir, yəni həll etməyəcək ucuz güllər almaq. Be in the doghouse, bu bir idiomdur uşaqlar. Pis bir situasiyada olmaq. Çünki nəsə sən pis bir şey eləmsən və ona görə də pis situasiyada qalmışsan. Məsəl üçün, he was in the doghouse for a while because didn't tell his wife the truth. O, öz həyat yoldaşına doğru demədiyinə görə pis vəziyyətdə qaldı. Bizdə də belə bir ifadə var. Çətin vəziyyətdə qalmaq, pis vəziyyətdə qalmaq. Ring someone's neck əslində baxanda punish someone for something he or she did. Kimisə etdiyi bir şeyə görə cəzalandırmaq. For example, my girlfriend will ring my neck if she finds out I watch a football game with some friends instead of taking her out for dinner. Deyir ki, mənim sevgilim, yəni qızdan söhbət gedir, məni cəzalandıracaq əgər o görsə ki, yəni aydınlaşdırsa ki, find out nəyəsə ortaya çıxarmaq. Mən onu axşam yeməyi
yeməyinə aparmağa bəzinə dostlarımla futbol oynamağa getmişəm, futbol izləməyə getmişəm. Wheeled to bend over looked dead because something is an old and dry. Nəyinsə köhnə olduğuna görə cansız görünməyi də belə deyək, cansız. Dead meant in serious trouble, yəni çox ciddi bir narahatlığın olması. Sarah's boyfriend is dead meat. She just found out that he has been seeing someone else. Sarah'nın boyfriendi hal-hazırda çox çətin bir vəziyyətdədir. Çünki onun o artıq hiss edib ki, yəni ortaya çıxardıb ki, başqa bir insanla gördüyü ortaya çıxıb. Yəni oğlanı başqa bir qızla görüb. Hansı ki, Feels the Music mən sizin üçün, yəni biz sizin üçün suallara salmışdıq. Accept his punishment or the consequences for certain events or your actions. Mən nəyisə edirəm və artıq onun üzləşməliyəm. Həmin onun etdiyim şeyin nəticəsi ilə məcburam ki, o cəzanı qəbul edeyim və bu nəticə ilə deməli, üzləşməyi bacarım. Ugly-də uşaqlar very bad, yəni çirkin mənasında nəzərdə tutulur. Bunları sizin üçün ayırmışdım ki, bəlkə sizin içində bilmədiyiniz sözlər olar. Hansı ki, face the music ifadəsinin də artıq burada mənasını bildik ki, etdiyimiz bir şeyin nəticəsinə qatlanmaq və onun cəzasını qəbullanmaq. İndi isə bir yerdə keçid alaq suallarımıza. Görək, burada suallarımızda birinci sualda nədən söhbət gedir? Why does the man want to buy flower for his wife? Əslində, listinə baxanda gördük ki, həyat yoldaşına niyə aldı bu çiçəkləri? Çünki he forgot their marriage anniversary. Yəni, onun il dönümlərini unutmuşdu. Deməli, ona görə olacaq burada C variantı. Hansı ki, the man didn't remember the day they got married. Hansı ki, evləndikləri günü unutmuşdu. How much money does the man have? Əslində, birincidə listinə baxanda gördük ki, uşaqlar yazılmışdı $10. Lakin sonradan çiçəkçi qız bunun kifayət eləmədiyini dedikdən sonra o əlavə $2.32 olduğunu bildirdi. Deməli, ona görə də burada doğru cavabımız olur, C variantı. Face music-i bir yerdə baxdıq. Accept the consequences or punishment for your actions or events. Keçid alaq 4-cü və 5-ci suallarımıza. 4-cü sualda aşağıdakilərdən hansının listeningdə olmadığını bildirir bizə. Burada da fikir verdiksə, nə qədər gül aldığından söhbət getdi. Dozen istəyir də. Dozen 12 deməkdir əziz tələbələr. Nə aldığını da bildik. Nə qədər pul xərclədiyini də bildik. Hansı ki, ikinci sualda da var idi o. Və gül satanın nə təklif elədiyini də bildik. Deməli, doğru cavabımız oldu D variantı. Yoldaşının onu bağışlayıb bağışlamamağını isə təəssüflər olsun ki, bilə bilmədik. Gəldi, why does a man panic when he sees his wife out of the store? Uşaqlar, panikanın səbəbi nədən ibarət idi? Çünki o artıq unutmuşdu evlilik il dönümünü və qorxurdu ki, həyat yoldaşından ki, evlilik il dönümünü niyə yaddan çıxardı. Ona görə deməli, burada doğru cavabınız olacaq A variantı, yəni oğlanın qorxusunun səbəbi, yəni bəyin qorxusunun səbəbi nə idi? Çünki o unutmuşdu ki, evlilik il dönümlərini. Deməli, keçid alaq qramatika suallarına. Qramatika suallarına keçid alsaq, 60-cı sual mübtəda xəbər uzlaşması ilə bağlıdır. Deməli, burada baxanda biz demişdik ki, uşaqlar, məsafə, vaxt və yaxud da pul bildirən sözlərin xəbəri həmişə təkdə olur. Deməli, burada 5 manatın xəbəri həmişə nədə olmalıdır təkdə, amma birincidə ar verilib, deməli, burada uzlaşma pozuldu. Keçdik ikinciyə. Yəlik halda həmişə ikinci tərəfə baxırıq, əziz tələbələr. Answers jam-dədir, word jam xəbərdir. Deməli, burada uzlaşmanı qoruyub. Yadınıza gəlsə, mən sizə bir şey demişdim ki, ümumiyyətlə, yəni burada da qeyd eləyək. Kəsir sayında əgər uşaqlar off varsa, mən off-dan sonraki hissəyə baxmalıyam. Əgər off-dan sonraki hissədə cəm isim varsa, mənim xəbərim cəmdə olmalıdır. Əgər off-dan sonraki hissədə sayılmayan isim və yaxud da fərqi yoxdur, sayılan tək isim gəlirsə, mənim burada doğru cavabım olur, yəni uzlaşır, deməli, tək xəbərlə. Burada fikir verəndə kəsir sayından sonraki sözümüz lands cəmdədir, həvvün də cəm xəbərdir, deməli, burada da uzlaşmanı qoruyub. Fərqi yoxdur, bütün ölkəm şəhər adları ilə xəbərlər həmişə təkdə olmalıdır, çünki hərəsindən bir dənədir, yəni vahiddir, 4 də burada beləliklə olur səhv. Deməli, doğru cavablarımız 1-2-dədir, bir də 3-də. 7-ci suala fikir verəndə şərtdə fikir verək ki, uşaqlar incorrect variant istəyir məndən. Incorrect, yəni doğru olmayan variantlar. Biz də demişdik ki, bir-birindən uzlaşan zamanlar indiki zamanla indiki zaman, keçmiş zamanla keçmiş zaman bir-birindən uzlaşır və indiki zamandan gələcək zaman.
Deməli fikir veriksə, birincidə indiki-indiki uzlaşması var, deməli bu doğrudur. Amma ikincidə keçmişlə indiki uzlaşması var, deməli bu yanlışdır. Üçüncüdə keçmişlə keçmiş uzlaşması var, deməli bu variant doğrudur. Dörddə isə fikir veririk ki, indiki zamanla keçmiş zaman uzlaşması özünü göstərir. Deməli bu da yanlışdır. İnkorrekt variantlarım özünü göstərir 2 və 4-də. Yəni doğru cavabımız 7-də olur B variantı. Keçid alırıq passive voice ilə bağlı sualımıza. Passive voice ilə bağlı sualımıza baxdıqda, mən qeyd eləmişdim ki, əgər bizim tamamlığımız cəmdədirsə, mən sual cümləsində, sual sözündən sonra keçirdiyim mübtada həmin mənim tamamlığım olur. The floors cəmdə olduğuna görə, deməli mən tamamlığımı birincisi, yəni xəbərimi cəmdə qoymalıyam bu cibdə. İkincisi keçirik, baxırıq, əziz tələbələr ki, mənim xəbərim hansı zamandadır. Baxanda görürəm ki, xəbər indiki zamandadır. Deməli, mən burada R qoymalıyam mütləq. Deməli, R olmayan variantları avtomatik ataq. Deməli, C variantı getdi, B variantında keçmiş zamana keçirdim. Ola bilməz. Deməli, D variantında problem ondan ibarətdir ki, ho olan cümlədə, məçhul növə keçəndə gəlir cümlənin ən axırında by olsun. Əlimdə yalnız qalır mənim A variantı ilə G variantı. Burada da baxanda görürük ki, mən qeyd eləyək ki, burada bizim üçün rahat olsun ki, to be-nin üzərinə bin gəlmək olmaz. Deməli, bin olan variantı da avtomatik atırıq. Doğru cavabımız özünü göstərir Y variantında. Keçid alaq 9-cu sualımıza. 9-cu sualda belə bir ümumiləşdirilmiş qayda yazaq ki, uşaqlar, bilək ki, əgər boşluqdan sonra Z varsa, vəstə gələcəm isim varsa, ofsuz bu kombinasiyaya yalnız uyğun gələn iki variantımız var. Biri bozdu, digəri oldu. Deməli, bir doğru cavabımız 1-dədir, digər doğru cavabımız 4-dədir. Samdan of olmalı idi, içdən ümumiyyətlə sayılan tək gəlir. Nazırdan gəlsəydi of olmalı idi, mini ilə gəlməsi üçün də gərək of olardı. Deməli, 1-dən 4, 2 dənə doğru cavabımız var. Doğru cavabımız oldu burada A variantı. Keçid alaq digər səhifədəki suallarımıza. Keçid alaq 10-cu suala. 10-cu sual quantifiers dərsinin sualıdır uşaqlar. Qeyd eləmişdik ki, saçdan sonra kəmiyyət zərfi kimi ancaq elotof gələ bilər. Deməli, 5-ci sual avtomatik səhvdir. Soğudan sonra many gəldikdə problemsin kökündə gərək s olardı. Deməli, 4-də səhvdə avtomatik. Qeyd eləmişdik ki, biz so üstə gəl, yalnız sifət və yaxud da zərf ola bilər. Heç bir zaman so üstə gəl, sifət üzərinə gələk isim ola bilməz. Kombinasiya yalnız saçdan sonra gələ bilər. Deməli, üçüncü variantımız da avtomatik olur səhv. İkiyə gələndə uşaqlar saçdan sonra həm sayılan tək, həm sayılan cəm, həm sayılmayan isim gələ bilər. Burada da sayılan cəm gəldiyinə görə artikla ehtiyac yoxdur. Keçid alaq, deməli, birinci sualımıza. Onlardan sonra a little və if you gələ bilər. Patient səbir sözü də sayılmadığına görə, deməli, bir də doğrudur. Doğru cavablarımız 1 və 2 özünü göstərir. Deməli, doğru cavabımız oldu burada da A variantı. Keçid alaq, deməli, mətnimizə. Birinci mətnimiz uşaqlar kredit kartlarla bağlı idi. Və əslinə baxanda rahat mətindir. İndi bunlar haqqında, deməli, mətn haqqında ümumiyyətlə görə nədən söhbət gedir? Credit cards first became popular in the 1920s. Kredit kartları ilk dəfə 1920-ci illərdə məşhurlaşmağa başladı. Backside individual businesses such as autos and companies gave credit cards to their best customers. Deməli, o zamanlar, yəni keçmiş zamanlarda otellər və şirkətlər kimi fərdi müəssisələr belə kartlarını, yəni bu kredit kartlarını ən yaxşı müştərilərinə verirdilər. Unlike today's credit card customers use these cards only at a store business at gave out the card. İndiki müasir kartlardan əlavə olaraq, yəni bunlardan indiki kredit kartlarından fərqli olaraq, müştərilər bu kartları yalnız kartın verildiyi, yəni kart hansı ki o kartı həmin mağaza bizə verir, o mağazalarda və iş yerlərində istifadə edə bilirdilər. Customers also had to pay their bill in full. Həm də ki, müştərilər bu ödəmələrini tam ödəməli idilər. Yəni, öz, necə deyərlər, tam, məsəl üçün, borc edir, bil ödəmə olur. Onları tam formada ödəmədir. Yəni, indi hal-hazırda bilirsiniz, kredit kartlarının ödənilməsi zamanı, məsəl üçün, 12 ay, 6 ay olaraq bölmək olur. Amma onda, yəni, onlar tam ödəməli idilər bunu. They couldn't pay for something a little at a time. Yəni, birdən-birə nəyinsə pulunu, yəni az-az ödəyə bilmirdilər. The first multi-purpose credit card was the idea of businessman named Frank McNamara. Birinci, ilk, deməli, çox məqsədli kredit kartı, multi-purpose, bir neçə məqsəd üçün istifadə edə bilər bunu. Bu ideya ilk dəfə K
kimin adıyla bağlıydı? Businessman Frank Nemer'ın adıyla bağlıydı. He got the idea one evening when he took some business clients to dinner. O bu ideyanı bir akşam müşterileriyle nahara aparanda bu ideya, naharda olanda yani bu ideya onun ağlına gelir. At the end of a meal, Namara discovered that he couldn't pay the bill. Yemeğin sonunda Namara görür ki o borcunu ödeyebilmir. He didn't have any cash with him. Çünkü onun üzerinde nakit pulu olmur. Hiç nakit pulu olmur. Likely his wife had some cash with her and she paid the bill. Xoşbəxtlikdən onun yoldaşının yanında nakit pulu olduğuna görə o həmin borcu ödeyə bilir. After that experience, Namara decided to find a way to allow without cash to pay for meals in restaurants. Bu hadisədən sonra o nakit pulu olmayan insanların restoranlarda yemək pulunu ödəməyə başqa bir yol tapmağa qərar verdi. Yəni nakit pul yox, başqa cür yəni necə ödeyə bilərik? In 1950, Namar started a credit card company called Dinners Club. Və 1950-ci ildə artıq Dinners Club adlı kredit kart şirkətini qurdu. Namara started a credit card company called unlike older credit card, this card will be used by customers at a variety of restaurants. Əvvəlki kredit kartlarından fərqli olaraq müştərilərə verilən bu yeni kredit kartlar müxtəlif restoranlarda istifadə oluna bilinəcəkdir. When a customer paid for a meal by credit card, Dinners Club paid the restaurant. Və ayın sifarişçi nahar üçün, yəni müəyyən bir yemək üçün pulu ödəyir. Və ayın axırında, at the end of the month, Dinners Club sent the bill to the customer and collected the money. Və ayın axırında şirkət, hansı ki bunu qurduğu yəni şirkət, bu pulu yığır və hesab olaraq həmin müştəriyə göndərir. Customers liked the card because they didn't have to carry around a lot of cash. Müştərilər bu fikri çox bəyənmişlər, çünki onlar öz üzərində çox nağd gətirmək, daşımaqlarına ehtiyac yox idi. Restaurant owners quickly learned to like the card. Həm də restoran sahibləri də tezliklə bu kartları sevməyə öyrəşdilər, yəni sevməyə öyrəndilər. They discovered that customers usually spend more money when they could pay by credit card. Bunun da səbəbi onlar ibarət idi ki, onlar gördülər ki, sənəmə kredit kartdan istifadə edərkən müştərilər daha çox pul xərcləyirlər. İndi gəlir uşaqlar birinci cümləmizə. Choose a true statements. The first cards were multi-purpose deyir. Amma burada isə deyir ki, the first cards only used, əvvələrə baxanda, only used at store. Deməli, yalnız kredit kartının verdiyi mağazada və iş yerində istifadə olunub bilirsə, bu necə çox məqsədli ola bilər? Deməli, bir səhvdir. Şirkətin sahibi Namar və doğrudan da 1950-ci ildə, burada elementin içində var, bu Namar tərəfindən, deməli, yaradılmışdı bu şirkət. Miss Namar's wife always paid for her husband's meals at restaurants. Always bura qoyursa uşaqlar, bu variant avtomatik səhv olur. Çünki bu yeməyi düzdür, ödədi, amma yalnız bir dəfə. Yəni, çünki nağd pulu üzərində yox idi ona görə. The first card used to be given to best clients. Uşaqlar, customers and clients bir-birinin sinonimidir. Deməli, o da yuxarıda olduğuna görə, deməli, doğru cavabımız olur 2 və doğru cavabımız olur 4. Yəni, burada doğru cavabımız olur 7. Gələndə digər sualımıza, the idea of multiple cards doğrudan da bu şəxsə aid idi və o da burada qeyd edəyik. Uşaqlar, sizin üçün rahat olsun. Most customers were displeased with the new cards. Təbii ki, wrong statements bu olacaq. Çünki fikir verirsinizsə, customers like yazıb burada. Burada like yazıb, burada displeased yazıb. Deməli, burada uzlaşmanı pozdu. Dinners club card, credit cards could be used in different country, restaurants, not countries, so sorry. A variety of restaurants, variety and different any şey, yəni müxtəlif, çoxlu. Namara discovered the idea of multi-purpose credit card after he had dinner with clients. Really, elə idi. Dinnerə getdilər, deməli, bunlar. Həmin vaxtda da bunun üzərində nağd pul olmadı. O da bu kredit kartını yaratmaq fikrini əldə etdi. Ən axırıncaya gəldikdə də the use of older credit cards was rather limited. Really limited. Çünki only used as a store business and gave out the card. Gəldikdə deməli uşaqlar üçüncüyə knowledge or skill from doing things or feeling things. Nə isə hiss etmək, anlamaq və görmək üçün biliyin və bacarığın olmağı. Deməli təcrübənin olmağı, əziz tələbələr. Deməli burada oldu bizim doğru cavabımız D variantı. Sol tərəfi təmizləmək istəyirəm. Bu altından çəkimiz zisə görə uşaqlar. Altından çəkimiz zis. Deməli zisin yanında avtomatik kart var uşaqlar. Deməli mənim
Variantlarında ancaq kart olanları saxlamalıyam. Deməli, B, D, Y avtomatik getdi. Bunları götürə bilmərəm. Çünki yanında kart var, axı, different. Deməli, əlimdə today's credit cards, earlier credit card qalır. Burada da unlike dediyinə görə uşaqlar, unlike today's credit cards. Yəni, bugünün kredit, müasir kredit kartlarından fərqli olaraq. Deməli, ondan söhbət gedə bilməz. Söhbət əvvəlkilərdən söhbət gedir ki, əvvəlkilər çünki limitli bir versiyada istifadə olunurdu. Keçək 15-ci sualımıza. 15-ci sualda da hansı sualların... Cavabları yoxdur tekstdə, bu lazımdır bizə. Deməli, how much did customers have to pay to get the dinner's club cards? Nə qədər ödəniş ödədikləri yazılmayıb uşaqlar. Sadəcə yazılıb ki, ödəniş ödəyirdilər və sonra onlara həmin ödənişin qəbzi göndərilirdi. Deməli, elə bir bizim cavablarımızdan biridir. What was the difference? Həqiqətən də kredit kartlarının fərqi verilmişdi. Çünki, yəni bura biz üzr istəyirəm, üstə gəl qoydum, çıx qoymalıydıq. Yəni bu verilib axı. Bu bizim üçün düzgün variant ola bilməz. Deməli bir doğrudur, iki səhvdir. Üçə gələndə how many customers? Xeyr, birinci nə qədər müştərisi olduğu haqqında danışılmayıb. Deməli bunu da götürməliyəm. Niyə sevdilər bunu uşaqlar? Çünki onun cavabı verilmişdir. Çünki they don't have to cash around them. Yəni ehtiyac yox idi nağd pulu öz üzərlərində gəzdirməyə. And why was the credit card profitable business for restaurant owners? Bunda ən axırıncı cümlədə cavabını bizə verir. Çünki kredit kartdan daha çox pul xərclədilər. Deməli doğru cavabımız oldu 2 və doğru cavabımız oldu 4. Yəni 15-də də doğru cavabımız özünü göstərdi Y variantında. Keçid alaq əziz tələbələr ikinci mətnimizə. İkinci mətnimiz smoking ilə bağlı idi. Həqiqətən də sadə bir mətn idi və həm miqdar cəhətdən, həm məna cəhətdən. Too many people smoking is not just a pleasure, but an addiction. Bir çox insanlar üçün siqaret çəkmək sadəcə bir zövq deyil, həm də asılılıqdır. They need it, depend on it, can't stop it. Onların siqaretə ehtiyacı olur, onlar ondan asılı olurlar və buna da mani ola bilmirlər, yəni bunu dayandıra bilmirlər. If they don't smoke for some hours, they feel craving for a cigarette. Onlar bir neçə saat siqaret çəkməyəndə, çəkməzlər, siqaretə həddindən artıq istək hiss edirlər. Yəni, keening, to be keen on. They often change smoke, which means they light another cigarette immediately they have put out one before. Deməli, onlar tez-tez, sanki hərəkət necə olur uşaqlar, döngü kimi, zəncirvari kimi, siqareti dalbadal çəkməyə başlayırlar və hansı ki, bir siqareti söndürdükləri yerdə dərhal digər siqareti yandırmağa başlayırlar. Smoking is usually considered antisocial since most of the people discuss the smell of cigarettes on the sight of smokers, stained fingers or ashtrays full of cigarette ends. Deməli, bu cümlədə nədən var? Siqaret çəkmək antisosial bir hərəkət hesab olunur. Yəni, qeyri etik, belə deyək, deyən, cəmiyyətə uyğun olmayan. Çünki insanların çoxu siqaret qoxusundan və siqaret çəkən insanın əllərində olan ləkələnmiş barmaqlardan və siqaret dolu olan külqablara nifrət edirdilər. Yəni, onları görmək istəmirdilər. Above all, smoking is harmful to health and in many countries is a warning is printed on every packet of cigarettes. Və bunlardan əlavə olaraq, yəni hər şeydən əvvəl, siqaret insan sağlamlığı üçün çox ziyandır və bir çox ölkələrdə də bu siqaret paketlərinin üzərində insanlar üçün yəni bir siqnal kimi, warning əvvəlcədən verilən bir siqnal, təhlükəsizlik siqnalı olaraq, onsuz da paketlərin üzərində verilir. Scientists have recently proved that there is a link between smoking and a disease which can be fatal cancer. Və fatal cancer. Alimlər bu yaxınlarda sübut edirlər ki, siqaret ölümcül bir xəstəliyə, yəni ölümcül bir xərçəng xəstəliyinə səbəb ola bilər və onların arasında müəyyən bir bağlılıq var. It can be understood from the passage that mətnində nə anladı uşaqlar? Siqaretin ziyanı, insanların ondan asılı olmağı və ondan olan asıllıqdan əl çəkə bilməməkləri haqqında, yəni smoking addiction-dan söhbət gedir. Deməli, burada mətnin doğru cavabları özünü göstərir. Hansı variantda? A variantında. Many people regard smoking as an addiction rather than a pleasure. Elə birinci cümləmizdir uşaqlar. Həmin birinci cümlə. Deməli, burada oldu A. Mətnə uyğun doğru cavabı seçməyi istirmədə 17-də. Smoking is social, xeyr uşaqlar, antisocial mətində var. Burada qeyd olunub, sizin üçün qeyd edeyim. Most of the people who never smoke have much tolerance, never smoke tolerance, no, burada hətta deyir discuss the smell, side smoker stained fingers, ashtrays full of cigarette ends, bax belə. Scientists haven't enough proof about the relation between fatal disease. Xeyr, haven't enough proof deyir burada. Amma burada isə deyir ki, have recently proved.
Burada proved, burada haven't proved. Yani birbirini inkar edir. Olmaz. Smoking is considered antisocial. Really antisocial idi də. Burada qeyd olunmuşdu bizim üçün. Deməli doğru cavabımız olur bu. Whether you smoke less or more, there is no harm to your health. No. Fərqi yoxdur. Az çəkirsən, yox çəksən, təbii ki ziyanı var. Deməli doğru cavabımız oldu burada D. Craving, mən qeyd elədim. Very strong, uşaqlar, intense. To be keen on. Yəni nə, ya da to strong, a strong desire. Deməli burada doğru cavabımız nə olur? A. Bir şey həddindən artıq istəyin, arzunun olmağı. Gəlirik put out uşaqlar nəyisə yandırmaq. Put off əslində 2 dənə Osman olmalı idi burada səhv etmirəm. Yəni söndürmək, examen imtahan etmək, stand genişləndirmək. Yəni bunların deməli heç biri bizim doğru cavabımız olmur. Və burada məndən put out-un mənasını soruşur. Burada da x-in geç də olur mənim doğru cavabım. Gəlirik 20-ci suala. 20-ci sualda da the passage explains that, yəni mətin bizə nəyi göstərir, nəyi izah edir. İndi buna baxacağıq. Burada da fikir veriksə görürük ki, not elə eyni cümlədir uşaqlar. Baxın, bu 16 ilə 20-yə baxsanız eyni şeydir. Deməli, siqaret yalnız bizim üçün zövq yox, həm də bizim üçün nədir? Asıllıqdır. Deməli, keçid alaq açıq tipli suallarımıza. Görək açıq tipli suallarımıza nələrdən söhbət gedir? 21-ci sual uşaqlar sırf söz bazası ilə bağlı olan bir sualdır. Yəni sözlə əlaqəlidir. Baxaq. Rəhbər, yəni idarə edən şəxsən müdür, işçilərin üzərində pis təsirat saxlayır. Pis təsirat yaradıb. Niyə? Uşaqlar rude kobuddur, bəli, amma reliable etibarlıdır. So, reliable etibarlıdır. Bu mənim üçün doğru cavab ola bilməz. Impatient səbirsiz cruel qəddar. Bu mənim üçün ola bilər. Inattentive diqqətsiz olsa da helpful yardımsevərdir. Bu mənim üçün ola bilməz. Dishonest dürüst olmayan olsa da industrious çalışqandır. Diligent, hardworking. Deməli bu da mənim üçün doğru cavab ola bilməz. Gentle olur uşaqlar adı üstündə. Nazik. Yəni gentleman da oradan yaranır. Honest də dürüst. Deməli bu da mənim üçün doğru ola bilməz. Disorganized və impolite. Impolite nəzakətsiz, disorganized. Yəni burada söhbət gedir nizamsız. Deməli 2, bir də doğru cavabımız oldu 6. 22-də uşaqlar boşluqdan əvvəl mənim üçün fail var. Biz qeyd eləmişdik ki, faildən əvvəl həmişə şəxs əvəzliyi olur. Faildən sonra həmişə obyekt əvəzliyi olur. Deməli uşaqlar, faildən sonra obyekt əvəzliyi birdən şəxs əvəzliyi ola bilməz. Deməli, 4-də şəxs əvəzliyi ola bilməz. İsimsiz hal yalnız o zaman ola bilər ki, ondan əvvəl onu əvəz edən isim olsun. O da yoxdur. Deməli, doğru cavabımız 1, 2-də, bir də 3-də özünü göstərir. Yəni, buradadır obyekt əvəzliklərimiz. Keçid alaq 23-cü suala. 23-cü sualda the young man was ashamed of, to be ashamed of. Utanmaqdır uşaqlar. Burada deyir ki, cavan qadın, sosial biraz xəttimə biraz to be ashamed of uşaqlar utanmaq. Öz yoldaşından utanaq yəqin ki pis xüsusiyyətlərinə görə də düzdür uşaqlar. Greediness olur acgözlük. Deməli elə bunu mən götürə bilərəm. Xəsislik, acgözlük. Irresponsibility olur məsuliyyətsizlik. Deməli bunu da götürə bilərəm. Bad habits olur pis vərdişlər. Deməli bunu da götürə bilərəm. Achievement olur nailiyyət. Bunu götürə bilmərəm. Accomplishment, achievement. Punctuality olur dəqiqlik. Bunu da götürə bilmərəm. Generosity olur alicənablılıq. Deməli bunu da götürə bilmərəm. Deməli doğru cavabım burada özünü göstərdi. 1-də, 2-də və 3-də. Deməli keçid alaq 24-cü sualımıza. 24-cü sualda uşaqlar sözləri uyğun definisiyayla uzlaşdırmaq lazımdır. Rise qaldırmaqdır uşaqlar. Lay qoymaqdır nə isə. Rise Rise isə yüksəlməkdir. Bir şey özünün yüksəlməyi. Deməli, rise ilə lay uşaqlar mənim üçün olur təsirli feillər. Rise isə özü qalxmaq mənasındadır. Ona görə bu olur mənim üçün təsirsiz feil. To move upwards, yuxarıya qalxmaq, yuxarıya doğru hərəkət etmək. Deməli, burada mənim doğru cavabım olur. Yəni, A məndə uyğun gəlir. Yuxarıya qalxmaq, yəni yuxarıya doğru hərəkət elətdirmək mənasına gəlirsə, deməli bizdə bura yəni uyğun gəlir 3-cüyə, yəni rise-a qalxmaq, yüksəlmək. So sorry.
qalxmaq, yüksəlmək. Lie dedik ki, uşaqlar qoymaq mənasına gəlir. To put something in especially a flat or horizontal position, düz və yaxud da horizontal vəziyyətdə use usually carefully or for a particular purpose. Xüsusi bir məqsəd üçün bir şeyi düz və yaxud da horizontal olaraq arasa diqqətlə yerləşdirmək, yəni qoymaq. Deməli bu olur C variantına. To lift something to a higher position, nəyəsə daha yüksək bir pozisiyaya çıxarmaq, yəni qaldırmaq. Bu da uyğun gəlir birinciyə. Deməli 1B first B, second C and third A variant. Gəldik sonda make-up story-yə. Make-up story-də uşaqlar maraqlı bir məqam var idi. Çox yəni mənalı bir make-up story-dir. Deməli burada başlayacaq 6-cıdan. Hansı an old cherry told his grandson. 2 nöqtə qoyulubsa, deməli uşaqlar burada dırnaqla başlayan bir ifadə olmalıdır. Dırnaqla başlayan ifadə də bir məndə, bir də, bir də, dörd də var. Burada da fikir versə grandfather. Və əgər bu öz grandson, yəni nəvəsinə deyirsə grandfather olaraq cavab verməz. Deməli olacaq sonra 1. Ondan sonra 6 birdən sonra elə onun ardı olaraq 3. Sonra 2, hansı ki oğlan soruşur. Sonra 4 və ən sonunda da uyğun gəlir 5-ci variantımız. Sizin üçün bu make-up story-ni çox zövqlə tərcümə edəcəm. Mənim də həqiqətən çox xoşuma gəldi bu. Qoca Cherrick öz yəni yaşlı kişidən söhbət gedir. Öz nəvəsinə deyir. Mənim oğlum, bizim içimizdə iki canavarın bir-birinə mübahisəsi gedir. Davası gedir. One is evil. Biri şeytandır. Digəri isə, yəni it is şeytana nələri aid edir? Şərdən söhbət gedir. Şərdir, şeytandır. Bunlara aid edir qəzəbi, qısqançlığı, xəsisliyi, kini, resentment, kindir uşaqlar. Bilmədisə özünüz üçün qeyd edin. Inferiority, alçaqlıq. Lies, yalan. And ego. Ego isə uşaqlar bilirsiniz də, özünü həddindən artıq bəyənmək. Yəni, high level self-confident, yəni ehtiyac olmayacaq dərəcədə. And the other is good. Digər isə xeyirdir. Bu, it is joy. Bu, sevincdir, peace, sülhdür, love, hope, sevgi olan ümiddir, humility, təvəzzəkarlıq, bilmirdinizsə, mütləq qeyd edin, kindness, mehribanlıq, and trust, inam və inam. The boy thought and about it and asked. Oğlan bu haqda düşünür və öz babasına sual verir. Grandfather, which wolf wins? Hansı canavar qalibdir? The old man quietly replied, the one you feed. Hansı canavar qalibdir? Sənin içində bəslədiyin canavar. Əgər sən içində qəzəbi, kini, alçaqlığı, yalanı, egonu bəsləyirsənsə, təbii ki, şər. Canavar, yəni şər qüvvə qalib gələcək. Amma əgər sən öz daxilində sevinci, sülhü, sevgi olan ümidi, mehribanlığı, inamı bəsləyirsənsə, deməli səndə qalib gələn tərəf olacaq xeyir tərəf. Ümid edək ki, hər birimizdə hər zaman xeyir tərəf qalib gəlsin. Bugünkü sınağımızın izahı bu qədər. Digər sınaq izahlarında görüşmək üzrə. Hər birinizə uğurlar. İnşallah gələcək sınaq izahlarında görüşmək üzrə.